Bu gün sizlərə Xalqlar Dostluğu metrosu yaxınlığında 10 və 129 nömrə məktəblərinin tam yanında bir otaqdan iki otağa düzəldilmiş tam təmirli mənzil təqdim edirəm. Qeyd edim ki, mənzil bazarında hal-hazırda bir otaq, iki otağa düzəlmə bu qiymətə mənzil yoxdur. Mənzilin qonaq otağı da çox geniş bir qonaq otağı var. Televizor yeri, yəni TV stand yeri tam quraşdırılıb, sənədləri tam qaydasında və qeyd edim ki, kupçalı mənzildə izləyicilər. Bura istipoldur. Termoqranit gördüyünüz hər bir yer istipoldur, həmçinin hamam tualet daxil. Duş kabininə kimi, asma tavanına kimi hər bir şey quraşdırılıb, suyu, qazı, işığı daimidir. Və giriş hissədə bu dolab da qiymətə daxildir, izləyicilər. Belə bir yataq otağımız var. Yataq otağı tam normal genişlikdədir. Bura sırf şkaf üçün nəzərdə tutulub, izləyicilər. Ara kəsməsi var mətbəxlə. Sənədləri tam qaydasında, kupçalı mənzildir. Termoqranit istipol, mətbəx mebeli tavana kimi quraşdırılıb, sənədlər